Gözle kardeşim daha zengin. Ona Gözle. Kızıl Kalemlerle bir keşe şiir yazmış abi. Onu sev takdim edeyim. Gülşim Məclis'e dostlar tanışlar. Sağ ol. Oynayır uşaqlar, deyir cünür tanışlar. Can heyecan. Sağ ol şair. Məclis'te her şeyden dad danışsanız. Sağ ol. Hay kardeş, bunu da yazdım sənə. Ayık baş. Təbrikdən sənə bir ey əziz insan, sənsən süfrəmizdə tac gözəl insan. Deyilir sağlığına çox gözəl sözlər, bunu da deyirdi dayoğlun sənə. Ay sağ ol. 100 yaşa həmişə canın olsunsaz, aləmdə firavan kefin olsunsaz. Öpürəm mən səni, arzularım çox, pis günün birənci, yaxşı günün çox. Ürəyimdə arzular, diləklər sonsuz. Ay qismət sənsən qəlbimizdə bir xatirə tək həmişə. Həmişə gülən insan, danışan, yeyən, içən bir oğlan. Allahdan arzumdur sənə bu gecə balalarının toyunu görə bilsən. Ay sağ ol. Həmişə verənci oturaq bircə uşaqlar qatışsın qapında sənin. Çox çox tərbə ehtiyac yoxdur, bəllidir insanlığın şərəfin sanığı. Bir daha təbrikler ey əziz insan, bu da olsun sənə dayoğlundan pay. Öpürəm səni bir daha qardaş. Üzündən təbəssüm, gözlərində nur, cibində olsun həmişə pulu. Adım sanım, mən Şair Əhsan Etibar. Sağ ol. Şair Əhsan Etibar.